Düz bir aydı alış-veriş həvəskarlarına əsil bayram sevinci yaşadan Bakı Shopping Festivalı öz işini yekunlaşdırır. Aprelin 10-undan başlayan festivalda 200-dən artıq mağaza öz məhsulunu sərfəli qiymətə alıcılara təqdim edib. Festivala həmçinin bir sıra otel və restoranlar da qoşulublar. Bir ay müddətində Bakıda ilk dəfə olaraq Bakı Shopping Festivalı keçirildi və bu festival çərçivəsində əlbəttə ki, bir sıra ilklər həyata keçirildi. Buna nümunə olaraq dünyada heç bir shopping festivalı keçirilən ölkədə belə bir nümunə yox idi ki, əlavə dəyər vergisini yerli sakinlərə də qaytarmaq imkanı əldə etsinlər. Bunun əlavə taksir sistemi bu festivalda da keçərli oldu və festival dövründə, yəni İlkin müşahidələrimizə əsasən, sorğuların nəticələrinə əsasən deyə bilər ki, festival uğurlu keçdi və insanların böyük marağına səbəb olmuşdu. Eyni zamanda xaricilərin də, əcəblərin də festivala marağı böyük idi. Bakı Shopping Festivalına qoşulan mağazalar alıcılara müxtəlif aksiyalar təklif ediblər. Həm yerli sakinlər, həm də turistlər festivalın yaratdığı fürsətlərdən maksimum yararlanmağa çalışıblar. Başqa ölkələrdə olduğu kimi bizdə də belə bir festivalın keçirilməsi ölkəmiz üçün çox yaxşı haldır. Əcnəbləri ölkəmizə cəlb edirik, amma növbəti festivallarda daha yüksək endirimlərin olmasını istərdim. Bakı çox yaxşı şəhərdir. Gözəl parklarınız, gəzməli yerləriniz, dadlı mətbəxiniz var. Shopping festival keçirməniz çox yaxşıdır. Qiymətlər sərfəlidir. Mağazaları gəzirik, alış-veriş mərkəzlərinizi də çox bəyəndim. Bir aydır shopping festivalı davam edirdi bizdə, bugün yekunlaşır. Turistlər çoxdur, alıcılar çoxalıb, endirimlərimiz çoxdur. Deyərdik ki, bu festival gələcəkdə də keçirilsin və alıcılarımız çoxalsın. Artıq bugün son gündür, bir aydır bizim mağazalarımız, bizim şirkətimizin mağazaları bu shoppingə qoşulmuşdur. Çox böyük məmnuniyyətlərlə qarşılaşırıq, alıcılar çox razıdırlar. Bir ay ərzində demək olar ki, əcnəbi vətəndaşlar və bizim öz vətəndaşlarımız bizim bu əlavə dəyər vergisinin geri qaytarılmasından dəyərləndirdilər. Alıcılarımız demək olar ki, hamısı çox razıdırlar. Hər zaman belə bir shopping festivallarının təşkil olunmasını çox arzuluyorlar. Asan könüllüləri də Bakı Shopping Festivalına böyük həvəslə dəstək veriblər. Festival çox maraqlı keçdi. Yəni, bildiyiniz kimi bu festivalda nəinki xarici vətəndaşlar, hətta ölkə vətəndaşları da yararlanırdı. Tax-free-dən, yəni shopping festivalından ən çox turistlər yararlanırdı. Biz deyə bilərik ki, bu festival alındı. Bakı Shopping Festivalı çərçivəsində Bakılılar və şəhərimizin qonaqları dükan, otel və restoranlardakı güzəşli aksiyalardan yararlanmaqla kifayətlənməyiblər. Həm də hər axşam paytaxtın müxtəlif məkanlarında musiqili əyləncəli proqramları seyr ediblər. Festivalın iki fəxri əcnəbi qonağı da olub. Ukraynalı müğənni Vera Breşnova və rəqs edən milyonçu kimi tanınan İtalyan DJ Gianluca Vacchi maraqlı konsert proqramı ilə çıxış ediblər. Bakı Shopping Festivalının növbəti dəfə bu ilin oktyabrında keçirilməsi planlaşdırılır. Festivalın təşkilində məqsəd ondan ibarət idi ki, alış-veriş mühitinin, biznes mühitinin daha da yaxşılaşdırılması, ölkəmizə gələn əcnəbilər üçün yeni turizm məhsulunun təqdim edilməsi idi ki, bunu da bu festivalda biz gördük. Düşünürük ki, növbəti festivalda, bu il keçiriləcək növbəti festivalda daha uğurlu nəticələr əldə edəcək. Festival dövründə müxtəlif sorğular aparılırdı təşkilat komitəsi tərəfindən. Eyni zamanda telefon qaynar xətlər fəaliyyət göstərirdi və ümumi mənzərəyə baxanda, yəni bir ayın təhlilinə baxanda, belə bir ciddi belə deyək, iradlar və yaxud hər hansı narahatçılıqlar müşahidə olunmadı. Aprelin 10-undan mayın 10-una dək davam edən Bakı Shopping Festivalı bugün başa çatır. Festivalla bağlı konkret rəqəmlər müvafiq hesablamalar aparıldıqdan sonra açıqlanacaq. Ülviyyə Sabirqızı, Firuz Rəhimov, Günlar Əzizova, CBC.